Müğənnilər, Sevil və Sevin Səfərovalar Mərdəkanda yerləşən bağ evini satıblar. Axşam az xəbər verir ki, bu haqda prodüser, aparıcı Tariq Əliyev Instagramda canlı yayımda deyib. O bildirib ki, bacıların bağı onun evinin yanında idi. Sevil və Sevinç torpağı satdı. Mən də aldım. Torpaq görəndə dayana bilmirəm. Alıram. İndi bilmirəm orada nə tikdirim. Qeyd edək ki, əkizlər bir neçə il əvvəl şəhərin müxtəlif yerlərində bir neçə evləri olduğunu açıqlamışdılar.